Hər vaxtınız xeyir olsun. Hər kəs salamlayırıq. Bu günləri sizə təqdim etdiyimiz ortası şüşəli şəbəkə sef qapı modeli. Kənarları şəbəkə, orta hissəsi də şəbəkədir. Şpaplovka işi görülür. Allah xeyir versin müştərimizə. Müştəri səhifədən sifariş edib. Müştərinin istəyi ilə orta hissəsi qapının şüşəlidir. Bunun tam versiyasını inşallah rəydən sonra quraşdıranda sizinlə paylaşacağam. Çox ideal bir söhbətdir. Yəni dəli söhbət. Malyarımızın sözü var nəsə? Allah müştərimizə xeyir versin. Sağ ol. Allah hamısına xeyir versin. Sağ ol. Onun bir dənə tayı buradadır. Bunun kənarı da şüşəlidir. Oktay usta yorulmayasan. Sağ ol, sağ ol, çox sağ ol. Yoruldun dincələrsən. Orta hissəsi də şüşəlidir bu qapının. Bu kənarı da şüşəlidir. 1.20 enidir, 2 metr 20 santı qapının hündürlüyüdür. Gözəllik, gözəllik. Buna rəydən sonra baxasan. Əli usta yorulmayasan. Çox sağ ol, minnətdaram. Allah xeyir versin. İstənilən növdə darvazalar da hazırlanır. Raşotka, perilla, darvaza, əlaqə nömrəmiz səhifədə qeyd edilib. Səhifəyə keçid edib işlərimizlə yaxından tanış ola bilərsiniz. Bütün bölgələrimizdən sifarişlər qəbul edilir. Bakı daxili də tam təhvildə, yəni başqa söhbət yoxdur. Çatdırma, quraşdırılma hamısı qiymətə daxildir.